olduğumuz tədbiri açıq elan edirik. Söz verilir 249 saylı orta məktəbin tarix müəlliməsi Zərifə müəllimə. Hörmətli şagirdlər, hörmətli müəllimlər və valideynlər, bugün tarixi bir hadisənin qeydi münasibətilə bu akt zalına yığışmışıq. Bu akt zalı bir neçə faciələrin qeyd olunduğu, yaddan çıxarılmayan, Azərbaycan tarixinə yazılan bütün səhvələrin şahididir. Talih bizim bəxtimizə bu faciələri görməyi və yaşamağı qismət edir. Hörmətli şagirdlər, biz Azəri türkləri unutqan xalqıq. Sizə bugündən bir tövsiyə edəcəm. O tövsiyəni siz qəbul etməyin. Bugün bir daha tarixə və yaddaşa yazılan hadisəni əbədiləşdirin. Əbədi olaraq qeyd edin. Unutqan olmayın. Hər şeyin öz yeri var. Faciəni faciə kimi tarixdə yaşadın. Biz Xocalı soyqırımı münasibəti ilə toplaşmışıq. 1992-ci il fevral ayının 25-dən 26-sına keçən gecə Xocalıda baş verən bu hadisələr dünyanı dəhşətə gətirən bir faciədir. Əfsuslar olsun ki, dünya tarixində Avropa dövlətlərinin, ən böyük dövlətlərin oyuncağına çevrilən ermənilər öz qonşuları Azəri türklərini kütləvi surətdə qırmağı ta bağçadan 7 yaşından öz evlatlarına öyrədirlər. Biz bugün, biz həmişə İslam dünyası dövləti olduğumuza görə, biz müsəlman türkü olduğumuza görə, biz təcavüzü sevmirik, heç kəsin torpağını istila etmirik, heç kəsdən heç bir torpaq, bir parça torpaq, ev, əşya, heç nə istəmirik. Biz müdafiə olunuruq. Apardığımız müharibə ədalətlidir. Ədalət uğrunda ölənlər şəhid olur, qəhrəman olur. Onu Allah da bağışlayır. O cənnət məkan olur. Biz bugün cənnət məkan insanları yad edirik. Uşaqlar, Xocalı faciəsinin əlamətlər hadisə olduğu 92-ci il və 2012-ci il 20 illiyə toplaşmışsınız. 20 illik tarix qoyun əbədiyyətə çevrilsin, belə faciələr bir daha təkrar olmasın. Biz mübarizik, mübariz xalq olaraq qalacaq. Sağ olun diqqətinizə görə. Fevralın 25-dən 26-sına keçən gecə Ermənistan silahlı qüvvələri Dağlıq Qarabağ ərazisindəki ermənilərin qeyri-qanuni silahlı dəstəsi keçmiş SSR-nin Xankəndidə yerləşən 366-cı motatçı alayının şəxsi heyətini və hərbi texnikalarının iştirakı ilə Xocalı şəhərini zəbt etmiş, Azərbaycana qarşı soyqırım həyata keçirmişdir. Xocalının işğalı zamanı bir gecədə dinc əhali 613 nəfər, o cümlədən 63 uşaq, 106 qadın, 70 qoca xüsusi amansızlıqla, işgəncələrlə öldürülmüş, yüzlərlə insan əsir və girov götürülmüş, itkin düşmüşdür. Dünən qədər yaxın olan 20 il əsrin yarası kimi incidir, ağladır bizi. Qanadı qırılmış, ürəyi yaralanmış, çırpınan quşdan tökülən qan hələ qurumayıb.
Xocalı quşdan danışıram. O quş ki qayalara zəncirlə bənd oldu. Gəlin birgə o müthiş gecəni 3 ay sinif şagirdlərinin dilindən eşidək. Bu elə bir tarix ki, anılacaq hər bir an. Aylar, illər ötsə də yandıracaq, yaxacaq. Nə qələm, nə qəzəb soyuyacaq, nə də qələm susacaq. Şəhid ruhu nifrətlə bizdəki laqeydliyə, şahidlərə baxacaq. Mən özüm də bir şahid. Hər il fevral ayının 26-sı yadıma düşəndə tüküm ürpənir. İndəyən körpənin axan göz yaşı, qocanın, cavanın ahı naləsi, ölü cəsədinin ruhu tərpənir. Ay Allah, nə dəhşətdir bu. Tarixdə görməmiş bu haqsızlığı, yalancı, yaltaqçı dost dediklərin bir gecə göstərdi öz içizini. Ay Allah, nə dəhşətdir bu. Eldən getdi toprağım, Xocalımı anıram. Ya Qarabağ, ya ölüm, başqa yol yox sanıram. Xocalı ilə bərabər canımdan bir can getdi. Tutamadık vatan səni, damarımdan kan getdi. Olar mı böyle vəhşət, kıydılar insanlara. Biz şunu hazm etmeyiz, sığmaz vicdanlara. Bir Azeri çocuğu vatanından çıkıyor. Keşke gücüm yetse de kalsam diye acıyor. Şimdi büyük o çocuk vatanını koruyor. Hep aklımda şu soru, neden diye soruyor. Niçin kırdılar bizi bir zamanlar dost olan. Demek ki beslemişiz koynumuzda bir yılan. Xocalım dert ortağım, düşmənlər aldı seni, erməni də kalırken af eder misin beni? Bugün acı hakikat, her tarafa yayılsın, yıllar ötüp geçse de değişmezdir fesiller. Biz kaytarmasak seni, hain de diyecekler, iller geçse nesiller. Neçə ildir Xocalıdan ayrı düşüb Xocalılar, neçə ildir qəlb ağrıdan dərdə dözüb Xocalılar. Ey cavanlar, ey yaşlılar, haray çəkin el olaya. Ermənilər qəlbi daşlar, cavab versin Xocalıya. Desin necə qıymaq olar, desin necə qıymaq olar. Süd qoxulu körpələrə, desin necə baxmaq olar. Ağlar qalan gözlərə. İlahi! Silinip yeryüzünden harabadır bir şehir. Səpəlenip səncərə, pərəm meyitlər. Qoca, cavan körpələr, açmayaydı çay səhər. Yurtdan vurun köpək. İlahi, bu nedir? Bu dəhşət nədir? Tarixdə görünməz müsibət nədir? Qanlar axa, selə dönübdür. Xocalı qanlı bir gölə dönübdür. Bugün cəhənnəmi yaşayıram mən. Dözülməz azabı daşıyıram mən. Vətənimizi unudulmaz, qəhrəman çingizi var. Yaşayır ürəklər də onun keçdiyi yollar. Gözlərim kör olar, görməyəydim
Bədəndən ayrılıb, tənha qalıb baş. Uzaqda bir qızın gözü oyulub, dili dərisindən tamam soyulub. Ah, nələr çəkirəm, yanır ürək, sizin qisasınız alınsın gərək. Hanı bu dünyada ədalət, hanı, nə günə qoyarmış insan insanı. Mənə ordu gərəkdir, xəstəyə dərman kimi. Mənə ordu gərəkdir, nəfəs kimi, can kimi. Mənə ordu gərəkdir, sarsılmaz zahan kimi. Ordum varsa yurdum var, ordum yoxsa yurdum yox. Torpağa sahib olub, yer üstə yerləşməsək, bir canda, bir ürəkdə, bir ruhda birləşməsək, millətin taleyini dürüst fikirləşməsək, öncələrdən bizlərə gülmək boyda yardım yox. Ordum varsa yurdum var, ordum yoxsa yurdum yox. Erməni etirafı, yazdı şair Qeyri Bayan, Ruhumun Dirçəlişi adlı kitabında Xocalıda törətdikləri soyqırım haqqında yazır. Biz Atatürk'la ələ keçirdiyimiz evə girərkən, əskərlərimiz 13 yaşlı bir Türk uşağını pəncərəyə mismarlamışdılar. Türk uşağı səslanmasın deyə Atatürk uşağın anasının kəsilmiş döşünü onun ağzına saldı. Sonra uşağın başından, sinəsindən və qarnından dərisini soydum. Sağda baxdım, Türk uşağı 7 dəqiqə sonra qan itirərək dünyasını dəyişdi. Ruhum sevincdən qürurlandı. Qaçador uşağın cəsədini hissə-hissə doğradı. İtlərə atdı. Axşam yenə eyni şeyi üç Türk uşağına etdik. İndi isə çıxış edir 3B sinif şagirdləri. Qara yaylıq bağladı, yağı bizi dağladı. O gecə Xocalıda əllər əldən üzüldü, gözdən qan yaş süzüldü. Oğul öldü, qız öldü, o gecə Xocalıda. Gəlin xınalı gəlir, gəlin həyalı gəlir. Xonçan qara boyandı, başdan binəli gəlir. Xocalıya yaz gəlməz, durna gəlməz, qaz gəlməz. Yollar gedib gəlməzdi, gedənlər bir də gəlməz. Töküldülər üstümə, quduz kimi, aç kimi. Şumladılar yer kimi, qırdılar ağac kimi. Qırdılar ağac kimi. Dağıtdılar çöllərə, əsir yanabaş kimi. Əsir yanabaş kimi. Gecə isti ocağından qucaqlayıb körpəsini qaçdı ana. Odlu güllə sinəsini parçaladı, körpəsi ilə çöktü ana. Buraxmadı körpəsini, qar üstündə dondu ana. Torpağına qanlar axdı, yaralandı Xocalı. Şahdalı qış gecəsində parçalandı Xocalı. Bu millətin harayını eşit hər an ulu Tanrım. Ruhlar yaman imdad edir, bu fəryada gizli yandı. Üzü üstə donub qalan
İnsanları qəlbim sandım, qaytar mənə, yaralıdır Xocalım. Şaftalı qış gecəsində parçalandı Xocalım. Xocalı ağlayır, qəlbi yaradır, insanı yaşadan qeyrətdir, ardır. Gəlin gedək Xocalıya, vaxtımız azdır, yol gözləyir yolumuzu Qarabağ, əsir qalır düşmənlərə Qarabağ. Azadlıq olacaq, üzülmə Laçın, vətən deyir qələbəni siz çalın. Bir körpə uzanıb ayağı yalın, yol gözləyir yolumuzu Qarabağ, əsir qalır düşmənlərə Qarabağ. Kəlbəcərə gedən yollar bağlıdır, insan ürəkləri yaman dağlıdır. Yol gözləyir yolumuzu Qarabağ, əsir qalır düşmənlərə Qarabağ. Qaldırın dalğalansın azadlığın bayrağı, yoluma muz səpəcək həqiqətin çırağı. Keçməyək haqqımızdan, qaytaraq Qarabağı, Xocalıdır, Şuşadır vətən adlı həsrətin. Dava haqqın davası, qalx ayağa milləti. Qız zülmün zəncirini parçalanıb tökülsün, İstiqlal nəğməsi ilə odan yer sökülsün. Haqq səndədir, haqqa gəl, haqqın yeri görünsün. Yazan əlim yazacaq, susmayacaq qələmim. Dava haqqın davası, qalx ayağa millətim. Duz bastılar yarana, layla, Xocalım layla, düşdün gillə marana, layla, Xocalım layla. Namərdi kim çağırdı, göydən ölüm yağırdı, dinlə demək ağırdı, layla, Xocalım layla. Daş üstə daş mı qaldı, salamat baş mı qaldı?
əvvəl xalqımızın taleyinə yazılmış Xocalının ağrı acısıdır. Gecəyə şər vaxtı döyənlər sanki məhz bu qədər nəzərdə tutublar. Xocalını təsvir etmək çox çətindir. Amma ermənilərə qarşı olan nifrətimiz bu səhnəni yazıb sizə çatdırmağımızda güc verdi. Gəlin Ana Fəryadı adlı səhnəyə baxaq. Lay lay dedim yatarsan, kızım